Prezident İlham Əliyevin vətəndaş müraciətlərinə həssaslıqla baxılması və qaldırılan məsələlərin diqqətli araşdırılıb həllinə nail olması ilə bağlı qarşıya qoyduğu vəzifələr Sumqayıt Şəhər İcra Hakimiyyətinin fəaliyyətinin ən əsas hissəsini təşkil edir. Şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcovun səyyar qəbul qrafikinə əsasən növbəti qəbulu şəhərin 11-ci mikrorayon ərazisində keçirilib. Şəhər İcra Hakimiyyəti başçısı aparatının məsul işçilərinin, idarə müəssisə və digər xidmətlərinin rəhbərlərinin iştirak etdiyi səyyar qəbulda çıxış edən Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov silahlı qüvvələrin ali baş komandanı rəhbərliyi ilə 44 günlük vətən müharibəsində qazanılan şanlı qələbədən danışaraq tarixi qələbənin əldə olunmasında Azərbaycan xalqının fədakarlığından söz açıb. Ölkəmizdə ordu quruculuğu istiqamətində görülən işlərdən vətən müharibəsi zamanı əskərlərimizin göstərdiyi şücaətdən də bəhs edib. Şəhər rəhbəri Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin və 1-ci vitse prezident Mehriban xanım Əliyevanın Sumqayıt və Sumqayıtlılara göstərdiyi diqqət və qayğı barədə geniş məlumat verib. Həmçinin qeyd edib ki, ölkə başçısının tapşırıq və tövsiyələrinə uyğun olaraq keçirilən belə görüşlərin əsas məqsədi sakinlərin müraciətlərini dinləmək və qısa zamanda həllinə nail olmaqdır. Səyyar görüşdə prezident İlham Əliyev tərəfindən əhalinin sosial müdafiəsinə və rifah halının yüksəldilməsinə yönəldilmiş qərarlar barədə ətraflı məlumat verən Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, Azərbaycanda əhalinin sosial müdafiəsi lazımlı səviyyədə təmin edilir. Bu məsələlər daim diqqətdə saxlanılır. Şəhər rəhbəri həmçinin həyata keçirilən abadlıq və quruculuq işlərində və qarşıda duran vəzifələr barədə də ətraflı danışıb. Sakinlərin təklifləri və onları narahat edən problemlər dinlənilib. Sakinlərin səsləndirdikləri məsələlər məsul şəxslərin iştirakı ilə yerindəcə araşdırılaraq həlli ilə bağlı tədbirlərin görülməsi barədə aidiyyatı qurumlara tapşırılıb. Qəbulda iştirak edən sakinlər müraciətlərinə diqqətlə və həssaslıqla yanaşılmasından məmnunluqlarını bildirərək onlara yaradılan şəraitə görə Prezident İlham Əliyevə və 1-ci vitse prezident Mehriban xanım Əliyevaya minnətdarlıqlarını ifadə etdilər. Xanım Mircəfərli, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.